Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursumuza daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu kimyəvi tarazlıq mövzusudur. Mövzu üzrə nəzərdən keçiriləcək alt başlıqları ekranda görürsünüz. İlk öncə dönən və dönməyən reaksiyalar haqqında danışmaqla başlayaq. Kimyəvi reaksiyaları istiqamətinə görə təsnif edərkən onları dönən və dönməyən reaksiyalar olmaqla iki qrupa ayırırlar. Tərifə əsasən yalnız bir istiqamətdə baş verib başlanğıc maddələrin məhsula çevrilməsi ilə nəticələnən reaksiyalara dönməyən reaksiyalar deyilir. Bunun nəticəsində olaraq dönən reaksiyalarda isə eyni zamanda düzünə və əksinə gedən reaksiyalar baş verir və onlar ikisi birlikdə dönən reaksiyaları təşkil edirlər. Burada maraqlı məqam ondan ibarətdir ki, düzünə və əksinə gedən reaksiyalar hansılardır? Biz adətən reagentin məhsula çevrildiyi istiqamətə düzünə gedən reaksiya, məhsulun təkrar reagentə çevrilə bildiyi reaksiya isə əksinə gedən reaksiya deyirik. Misal üçün, əgər biz H2+O2H2O reaksiyasından danışırıqsa, belə bir reaksiyada hidrogenin oksigenlə reaksiyası düzünə gedən reaksiya hesab olunur, suyun parçalanması reaksiyası isə əksinə gedən reaksiya hesab olunur. Burada kimyəvi tarazlıq halı maraqlıdır. Bilməlisiniz ki, kimyəvi tarazlıq halı dönən reaksiyalarda baş verir, yəni mümkün olur, amma dönməyən reaksiyalarda kimyəvi tarazlıq halı olmur. Kimyəvi tarazlığı başa düşmək üçün bir neçə misaldan istifadə oluna bilər. Məsələn, misallardan birini şəkildə görürsünüz. Təsəvvür edin ki, bir qab var, bu qabın iki kranı var. Yuxarıdakı krandan qaba su əlavə olunur, aşağıdakı krandan isə qabdan su çıxarılır. Və əgər qaba su əlavə edən kran və qabdan su çıxaran kranın belə deyək, keçidləri eynidirsə, bu zaman qabdakı suyun səviyyəsi dəyişməz. Bu, kimyəvi tarazlığa bir misaldır. Bir qədər qobut misal olduğu üçün mən başqa bir misaldan danışmaq istəyirəm. Təsəvvür edin ki, iki buğda yığını var və bu iki buğda yığını arasında qarışqalar buğda daşınması ilə məşğuldurlar. Qarışqanın biri, təsəvvür edin ki, buğdanı böyük yumağa tərəf, qalağa tərəf deyək, daşıyırsa, digər qarışqa isə həmin qədər buğdanı kiçik qalağa tərəf daşıyır və bu zaman əgər qarışqaların daşıdığı buğda sayı eynidirsə, o zaman buğda qalıqlarının ölçüsündə heç bir dəyişiklik baş verməz. Bu da kimyəvi tarazlığa aid başqa bir misaldır. Bəs kimyəvi tarazlıq halı necə yaranır? Bu qrafiklərə bənzər qrafikləri biz kimyəvi reaksiyanın sürəti bəhsində görmüşdük. Orada İndi o qrafiklər haqqında da danışacaq, onlar da var slaydımızın içində. Burada maraqlı məqam ondan ibarətdir ki, həmin qrafiklərdə sizin əyriləriniz oxlara toxunurdu. Oxlara deyəndə adətən aşağıdakı oxa həmin əyrinin toxunması baş verirdi. Bu nəyə göstərirdi? Reagentin bitdiyini göstərirdi. Yəni, reagent tam şəkildə bitirdi və reaksiya bitmiş hesab olunurdu. Amma burada gördüyünüz iki qrafikin hər ikisində fikir verin. Oxa toxunma halı müşahid olunmur. Yəni, reagentimiz, reaksiyaya girən maddəmiz azalır, amma onun miqdarı sıfıra düşmür. Fikir verirsinizmi? Və eyni zamanda məhsul artır və məhsul da özünün pik nöqtəsinə çata bilmir. Və reagent və məhsul arasında bir tarazlıq halı yaranmış olur. Bunu ən yaxşı izah eləyən bir video çax var. Həmin video çax yenə də TED tərəfindən hazırlanıb. Türkçə subtitle ya da Rusça subtitle var ya yoxdur bilmirəm, amma onu izləməyiniz məsləhətdir. Onun mövzusu belədir ki, çox maraqlıdır, qısa şəkildə danışacağım, özünüz izləyin deyə. Təsəvvür edin ki, bir kənddə ya da bir şəhərdə insanlar birdən-birə anormallaşmağa başlayır. Orada misalda belədir ki, kiminsə burnunun yeri qolunun yeri ilə dəyişir, dəyişməyə başlayır. Normalda kənd sağlam insanlarla doludur və bu anomaliya yayılmağa başlayır. Böyük bir sürətlə həmin anomaliyanın artdığını görürük. Baxın, bu hara uyğun gəlir? Qrafikimizin bax bu yuxarı hissəsinə, yəni həmin o anomaliya böyük bir sürətlə insanlar arasında yayılır. Zaman keçdikcə müşahidə olunur ki, anormal insanlarda da müəyyən proseslər gedir və onlar da normallaşmağa başlayırlar. Və bu da aşağıda ikinci qrafiki görürsünüz. Yəni, burada isə anormal insanların normallaşması baş verir. Daha doğrusu, bu uyğun gəlmir. Əsas yuxarıdakinə baxın. Deməli, anormal insanlarda
normallaşmağa başlayır. Və elə bir an gəlib çatır ki, kənddə gün ərzində nə qədər normal insan anormal insana çevrilirsə, o qədər də anormal insan qayıdır normal insana çevrilir. Və bu hal baş verəndə buna deyirlər dinamik tarazlı halı və ya elə sadəcə olaraq tarazlı halı. Qavın içərisində baş verən reaksiyada da belədir. Yəni A maddəsi B maddəsi ilə birləşib AB maddəsini əmələ gətirdiyi kimi AB maddəsi özü də parçalanıb A və B maddələrini əmələ gətirə bilir. Və birləşmə reaksiyasının sürəti parçalanma reaksiyasının sürətinə bərabər olanda bizə lazım olan hal yaranır. Yəni hansı haldır bu? Kimyəvi tarazlı halıdır. İndi isə davam edək növbəti slaydımızla. Qeyd etmək lazımdır ki, gedən reaksiyaların, yəni sənayedə aparılan, məişətdə gördüyümüz reaksiyaların əksəriyyəti dönəndir. Və biz dönən reaksiyaları dönməyən etmək üçün müəyyən yollar axtarırıq. Çünki dönən reaksiya əlverişli deyil. Təsəvvür edin ki, siz hansısa bir məhsulu almaq istəyirsiniz və aldığınız məhsul durmadan parçalanır. Sizin reagentlərinizi sizə qaytarır. Bu cür reaksiyalar bizə sərf eləmir. Ona görə bu mövzumuzun, bu video çarxların, iki video çarx olacaq burada. Əsas məqsəd odur ki, kimyəvi tarazlı halını öyrənək və onun idarə olunma imkanlarını araşdıraq. Əsas məqsəd burada budur. Mövzuya giriş eləyək, kimyəvi reaksiyaların axıra qədər getmə halları, yəni hansı zamanda, yəni nə baş verəndə biz kimyəvi reaksiyaların axıra qədər getdiyindən əmin ola bilərik. Burada 3 əsas şərt var. Qaz halında olan maddə alınırsa reaksiya nəticəsində, reaksiya nəticəsində çöküntü alınırsa və reaksiya nəticəsində zəif dissosiasiya edə bilən maddə, indi biz bunu dissosiasiya dərsində izah edəcəyik sizin üçün, zəif dissosiasiya edə bilən maddə, məsələn su alınırsa, bu zaman bu reaksiyaların sona qədər getmə şərti ödənmiş olur. Misal üçün, bəzi misallarımız var burada. Gəlin birinci özümüzə sual verək, bu reaksiya sona qədər gedibmi? Bəli, gedib. Niyə gedib sona qədər? Çünki bizim burada zəif dissosiasiya eləyən maddəmiz, bayağı adını çəkdiyimiz nə var? Su var. Suyun alınması səbəbindən bu reaksiya sona qədər getmiş hesab olunur. İkinci reaksiya, bu reaksiya sona qədər gedibmi? Bəli. İlkin şərt az öncə olduğu kimi su var, zəif dissosiasiya edən maddəmiz alınıb, ona görə ikinci şərtimiz isə qaz halında olan və sistemi tərk eləyən nə var? Karbon qazı var. Və bu da olduğu üçün reaksiyamız necə oldu? Dönməyən oldu. Üçüncü belə bir reaksiyaya baxırıq. Burada fikir verin, su yenə də var, zəif dissosiasiya edən maddə kimi. Qaz əvəzinə bizim nəyimiz var? Çöküntümüz var. Və ona görə də bu reaksiyada axıra qədər getmiş hesab olunur. Hansı reaksiya axıra qədər gedər, hansı reaksiya dönməyəndir kimi sualların cavabında 3 əsas məsələyə fikir verirsiniz. Məhsulda qaz varmı, məhsulda çöküntü varmı və məhsulda zəif dissosiasiya edən maddə alınıbmı? İndi gəlin kimyəvi tarazlı halının daha detallı izahına baxaq. Az öncəki əyani misallardan başqa bunun bir də kimyəvi tərəfləri var, özünüz bilirsiniz. Tərifə əsasən, sistemdə düzünə və əksinə gedən reaksiya sürətlərinin bərabər olduğu hala kimyəvi tarazlı hal deyilir. Bu bizim ənənəvi deyəndə bir öncəki mövzuda öyrəndiyimiz axıra qədər gedən reaksiyalara məxsus qrafikdir. Burada diqqət yetirməli olduğumuz məqam ondan ibarətdir ki, baxın, əgər bu reagent isə buradan başlayır, mən burada işarə edirəm bunu, həmin reagentin miqdarı azalır, azalır, azalır və elə bir an gəlib çatır ki, reagentin miqdarı düşür hara? Sıfıra. Fikir verdinizmi? Yəni, reaksiya başa çatdı. Qabda reagent olmadığı üçün məhsulun növbəti artımları müşahidə olunmur. Bu qrafikin düz davam etməsinin səbəbi qabda reagentin olmamasıdır. Bunu yadda saxlayaq. Amma kimyəvi tarazlı halında isə həmin qrafikin düz davam etməsinin səbəbi başqadır. Fikir versəz görərsiniz ki, burada da qrafikin düz davam etməsini görürük. Kimyəvi tarazlı halında da eyni şəkildə reagent və məhsula aid qrafiklərin düz davam etməsi halını görürük. Amma səbəb başqadır. Baxın, bu reagentin miqdarıdır. Burada yenə işarə eləyirəm. Reagentin miqdarı azalır, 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 gəlib sıfıra düşmür. Müəyyən bir qiyməti alandan sonra, ki biz buna tarazlı qatlığı deyəcəyik, həmin tarazlı qatlığının miqdarını alandan sonra sabitləşir, davam edir, sabit şəkildə qalır. Məhsulun miqdarı isə
artır, artır, artır və elə bir an gəlib çatır ki, artıq yeni məhsul əmələ gəlmir. Baxın, bu hal nədir? Yeni reagent parçalanmır və yeni məhsul əmələ gəlmir. Nə deməkdir? Kimyəvi tarazlıq hal deməkdir. Amma burada o cür yobul şəkildə yanaşmaq düzgün deyil ki, parçalanmır və əmələ gəlmir. Əslində, reagent də parçalanır, məhsul da parçalanır. Və ya reagentdən məhsul əmələ gəlir, məhsuldan da reagent əmələ gəlir. Sadəcə onların ikisinin, bu iki prosesin sürəti bir-birinə nə olur? Bərabər olur. Fikrim çatırmı? Məsələn, siz bunu eskalator üzərində üzü hərəkət istiqamətinin əksinə hərəkət eləməyə çalışan adama bənzədə bilərsiniz. Bu adam hərəkət eləyirmi? Hərəkət eləyir. Amma sadəcə eskalatorda onun əksinə hərəkət etdiyi üçün onun normal hərəkət sürəti ona irəliləyiş vəd etmir. Yəni, bu da onun kimi bir şeydir. Sistemdə hərəkət varmı? Təbii ki, sistemdə hərəkət var. Amma bir irəliləyiş varmı? Bir məhsuldarlıq varmı? Təbii ki, yoxdur. Niyə? Çünki düzünə gedən reaksiyanın sürəti nə qədərdirsə, əksinə gedən reaksiyanın sürəti də o qədərdir. Və bizə lazım olan əsas məsələni həll elədik. Baxın, burada yazdığı kimi, bu xətt üzərində düzünə gedən reaksiyanın sürəti əksinə gedən reaksiyanın sürətindən nədir? Bərabərdir. Onlar bir-birinə bərabər olurlar. Və bu hala deyirik nə? Kimyəvi tarazlıq halı. Bir də burada diqqət yetirməli olduğunuz, niyə bizə NO-nun sürəti ilə NO2-nin sürətini müqayisə etdiyidir? Çünki əmsallara baxsanız görərsiniz ki, NO-nun da qarşısında 2 var, NO2-nin də qarşısında 2 var. Biz keçən videoda qeyd etmişdik ki, əgər reagentlərin və ya reagentlə məhsulun, ümumiyyətlə reaksiyada iştirak edən və alınan maddələrin əmsalları eynidirsə, onların reaksiyanın həmin maddələrə görə sürətləri də eyni olur. Məsələn, siz təsəvvür edin ki, biz burada NO ilə oksigenə baxsaydıq, bu zaman uyğunluq görməzdik. Çünki oksigenə görə sürət NO-ya görə sürətdən 2 dəfə azdır. Ən azından ona görə ki, NO-nun qarşısında 2 əmsal var. Ona görə bu qrafik bu şəkildə düz alınsın deyə, yəni səliqəli alınsın deyə, biz NO-nun reaksiyanın daha doğrusu NO-ya görə sürəti ilə reaksiyanın NO2-yə görə sürətinə baxırıq. Müqayisəni onlar üzərində aparırıq. Az öncə slaytda dedim ki, tarazlı qatlığı və biz o tarazlı qatlığından danışmalıydıq. Bu slaydın içərisində qatlığın 3 formasından danışırıq, xüsusilə tarazlı xalı üçün. Qatılıq zaman qrafiki bu şəkildə qurulub və bu düz xəttdən də gördüyünüz kimi bu necə bir reaksiyadır? Bəli, bu reaksiya dönən bir reaksiyadır. Yəni, bu xətt üzərində düzünə gedən reaksiyanın sürəti artıq əksinə gedən reaksiyanın sürətinə bərabər olub və ümumi şəkildə nə reagent arta bilir, nə məhsul arta bilir. Nə bu şəkildə bir tarazlığa düşüblər. İndi, bizə lazımdır ki, burada başlanğıc qatlığı göstərək. Baxın, başlanğıc qatlıq hər hansı bir reagentin ilkin miqdarıdır. Yəni, həmin miqdardan başlayaraq reagent azalmağa başlayır. Məhsulun başlanğıc qatlığını soruşsanız sıfırdır. Çünki qabda hələ reagent məhsula çevrilməyibsə, məhsul yoxdur. Bu aydın məsələdir. İkinci olaraq sərf olunma qatlığı var. Sərf olunma qatlığı necə təyin olunur? Tarazlıq halına qədər olan hissədə, fikir verin, reagentin başlanğıc qatlığı tarazlıq halına qədər nə qədər dəyişdirsə, buna deyirik sərf olunma qatlığı. Yəni, başlanğıc qatlıqdan tarazlıq qatlığına qədər olan hissə. Növbəti bizdə burada tarazlıq qatlığı var. Tarazlıq qatlığı da aydın məsələ ki, tarazlıq halına uyğun gələn qatlıqdır. Yəni, bunları fərqləndirməyi bacarmaq lazımdır. Başlanğıc qatlıq, sərf olunma qatlığı və tarazlıq qatlığı. Burada bəzi işarələr var. Burada bir balaca uyğunsuzluq olub. Başlanğıc qatlığı S ayağında. Yəni, burada yanında deyil, o aşağı indeksdə olmalıdır. Aşağı indeksdə A ilə göstəririk. Sərf olunma qatlığını delta C aşağı indeksdə A ilə göstəririk. Tarazlıq qatlığını isə adətən böyük mötərizə içərisində A ilə göstəririk. Amma bunları bu şəkildə görməyə də bilərsiniz. Sadəcə başlanğıc qatlıq, sərf olunma qatlığı və tarazlıq qatlığı kimi də yaza bilərlər və ya siz də yaza bilərsiniz. Bu sadəcə bir məsləhət xarakterli qeyd. Amma bu çox vacibdir. Gördüyünüz kimi deyir, başlanğıc qatlığın miqdarı sərf olunma qatlığı ilə tarazlıq qatlıqlarının cəminə bərabərdir. Nə demək istəyir? Əgər başlanğıc qatlıq buradısa, fikir verirsiniz, əgər tarazlıq qatlığı buradısa, siz tarazlıq qatlığından başlanğıc qatlığa qayıtmaq üçün
onun üzerine neyi gəlməli olursunuz? Sərf olunma qatlığını. Ve bu da onu deyir. Ve həmçinin bunun üzerinden çıxara bildiğiniz başka riyazi ifadeler de doğrudur. Məsələn, sərf olunma qatlığı bərabərdir, başlanış qatlığı çıxılsın, tarazı qatlığı vs. kimi ifadeler de buradan çıxara bilərsiniz. Növbəti slayt tarazlıq sabitini izah edir. Tarazlıq sabiti ümumiyyətlə nədir? Düzünə və əksinə gedən reaksiyaların sürət sabitlərinin nisbətinə tarazlıq sabiti deyilir. Gəlin indi bunu sadə şəkildə izah eləməyə çalışaq. Təsəvvür eləyək ki, bizim belə bir reaksiyamız var və bu reaksiya tarazlıqdadır. Yəni A qədər A maddəsi, B qədər B maddəsi reaksiyaya girir, D qədər D maddəsi və Y qədər Y maddəsini əmələ gətirir və sistem tarazlıq halına çatır. Tarazlıq halı üçün əsas şərtimiz nə idi? Düzünə gedən reaksiyanın sürəti əksinə gedən reaksiyanın sürətinə bərabər olmalıydı. Əgər sürətlər bərabərdirsə, o zaman biz keçən videoda nəzərdən keçirmişdik bunu. Kinetik tənliklərdə sürətlər bərabərdirsə, tənliyin digər hissələrində bir-birinə bərabər eləyə bilərik. Buna ixtiyarımız var. Və bu bərabərliyin içərisindən bizim əsas məsələyə qayıdaq. Baxın, tarazlıq sabitinin tərifində nə deyir? Düzünə və əksinə gedən reaksiyaların bu hissəsini işarələyirəm, sürət sabitlərinin nisbətinə. Əgər sürət sabitlərinin nisbətinə tarazlıq sabiti deyilirsə, onda böyük K tarazlıq sabitidir. K düz, düzünə gedən reaksiyanın sürət sabitidir. Baxın, bu K, əslində buradakı K-dır, düzünə gedən reaksiyanın sürət sabiti. K ikisisi aydın məsələdir ki, ikisinə gedən reaksiyanın sürət sabitidir. Bunların bir-birinə olan nisbətinə bərabər olmalıdır. Onda biz K-nı K düz böl K x nisbəti şəklində yaza biliriksə, həmin nisbəti də bu şəkildə yaza bilərik. Burada nə edirsə, sadəcə çox sadə bir riyazi əməl aparsız. Bax, bu ifadənin içərisindən, mən bir də işarə eləyim sizin üçün, bu ifadənin içərisindən qələmi götürün əlinizə, K düz böl K x tapın. Burada K düz bölünsün K x tapanda, bax, bu ifadəni gəlib alacaqsınız. Bax, bu ifadəni. Bu ifadəni alandan sonra, az öncəki ilə bunu birləşdirəndə, nəticə olaraq tarazlıq sabiti üçün belə bir ifadə alınır. Bu tarazlıq sabitinin yekun ifadəsidir. Biz məsələ həllərində bunu tətbiq edirik, bunu istifadə edirik və burada bilməlisiniz ki, məhsulların, fikir verin bura, tarazlıq qatlıqları buradadır. Fikir verirsiniz. Burada əslində tarazlıq qatlıqları normalda böyük mötərizə içərisində yazılmalıdır. Gördüyünüz kimi, yazılmayıb. Mən az öncə də qeyd etdim. O, məsləhət xarakterli bir yazıdır. Və burada da fikir verirsinizsə, bu da bizim nədir? Oxla gətirək, göstərək. Bu da bizim reagentlərin tarazlıq qatlıqlarıdır. Və gördüyünüz kimi, tarazlıq sabitini tapmaq üçün məhsulların tarazlıq qatlıqları hasilini reagentlərin tarazlıq qatlıqları hasilinə bölürük. Qeyd etməli olduğum bir şey daha. Burada böyük indekslər var, yuxarı indekslər. Fikir verirsiniz. Bunlar nəyi göstərir? Həmin maddənin reaksiyadakı əmsalını göstərir. Buna da fikir verin və onu nəzərə alın. Və bizim burada çox müdrik bir qeydimiz var. Bərk maddələrlə başını yorma deyir. Nə demək istəyir? Deyir, əgər reaksiyaya girən və ya alınan maddələrdən biri bərk aldadsa, tarazlıq sabiti hesablayarkən ona fikir vermə. Bərk maddələr tarazlıq sabiti hesablanarkən nəzərə alınmır. Tarazlıq sabiti hesablayanda siz ancaq baxırsınız maya halda olanlara və qaz halda olanlara. Hər hansı bərk maddəniz varsa, onu sadəcə görməzdən gəlin. Yəni, ona fikir vermədən hesablamanızı aparın. Tarazlıq sabitimizin çox maraqlı bir tətbiqi var. Onun köməyi ilə reaksiyanın istiqaməti haqqında fikir yürütmək olur. Gəlin, indi ona aid baxaq görək əlimizdə nə var. Bizim əlimizdə az öncəki reaksiya var. Artıq bilirsiniz hansı reaksiyadır. Və bir mühakimə var aşağıda. Mühakimə deyir ki, əgər deyir tarazlıq sabitinin qiyməti, bu arada bu K ümumiyyətlə sabitdir. Biz kimyada bu sabitlərdən çox istifadə edirik. Tarazlıq sabiti olanda həmin K-nın aşağı indeksinə böyük T yazılır ki, o olsun tarazlıq sabiti. Dissosiasiya sabiti olanda aşağısına D yazacaq və s. Yəni orada K-nı ümumiləşdirmişik biz bu mövzularda, amma bilin ki, K-nın ayağındakı hərif onun hansı işə xidmət elədiyini göstərir. K ilə davam edək. Deyir ki, K-nın qiyməti deyir, birdən çox-çox kiçik olarsa, məhsulun çıxımı aşağıdır.
məhsulun çıxımı aşağıdır. Nə demək istəyir? Məhsulun çıxımı aşağıdır o deməkdir ki, burada məhsul tərəfdə, yəni deyilən yerin miqdarı aynən B-nin miqdarından azdır. Yəni reaksiya hansı istiqamətə gedir? Reagentə tərəf gedir. Fikir verirsinizmi? İndi ikinci mühakimədə deyir ki, K-nın qiyməti 1-dən çox-çox böyükdür. Məhsulun çıxımı 100%-dir. Məhsulun çıxımı hansı idi? Buydu. Və deməli, məhsulun çıxımı reagentin çıxımından 100%-dirsə, reaksiya hansı istiqamətə getmək istəyir? Məhsula tərəf. Əgər K 1-ə bərabərdirsə, bu kimyəvi tarazlıq halına uyğun gəlir. Burada nə demək istəyir? K dəyəri əgər 1-dirsə, reaksiya heç bir tərəfə doğru meyl eləmir və hardadır? Kimyəvi tarazlıq halındadır. Yəni tam olaraq V düz bərabərdir V əksə. Bunu necə başa düşə bilərsiniz? Bunu belə başa düşün ki, biz tarazlıq yer dəyişməsindən danışacağıq. Burada biz qaba hər hansı bir reagenti əlavə eləyəndə və ya qabdan hər hansı bir reagenti çıxaranda tarazlığı bir haldan başqa hala doğru dəyişdiririk. Bu indi biz bundan danışacağıq az sonra. Və bu K-nın qiyməti orada bizə lazımdır. Yəni bu K-nın qiymətinə görə ya da həmin maddələrin qatlığının qiymətinə görə biz təyin edirik ki, tarazlıq hansı haldan çıxdı və hansı hala doğru getdi. İndi burada bizim bir düstur var. Az öncə gördüyünüz düsturdur. Tarazlıq sabitinin düsturu. Bu düsturu tanıyırsınız. İndi bu mühakimələri araşdırmaq üçün mən A, B, C və D maddələrinin həmçinin Y maddəsinin miqdarına təsadüfi rəqəmlər atacağım qatlıq kimi. Fikir verin, 2 mol, 2 mol, 2 mol, obrisinə isə 4 mol böl litr qatlıq təyin elədim özümdən. Əsas məqsəd odur ki, bu mühakiməni yoxlayım. İndi gəlin burada maraqlı bir iş görək. Bax, bu K-nı hesablayaq, yəni tarazlıq sabitini. Və şərtdə belə qəbul edirəm ki, bu maddələrin içərisində bəlkə maddə yoxdur. Çünki az öncə demişdik, bəlkə maddə olsaydı onu nəzərə almayacaqdıq. Və burada bəlkə maddə olmadığı halda məhsulların tarazlıq qatlıqlarını və indeksləri də təsəvvür edirəm ki, əmsal da yoxdur. Mənim burada indeksim də yoxdur, ideal hala baxıram. Hamısını bir qəbul eləmişəm. Və burada fikir verin, biz 2-ni vururuq 4-ə. Fikir verdinizmi, 2-ni vurduq 4-ə bu məhsul üçün. Buna fikir verək bir dənə. Bu, niyə vurdum? Çünki bu bizdən tələb edir. Düstur deyir ki, məhsulun tarazlıq qatlıqlarını bir-birinə vur. Sonra reagentlərin tarazlıq qatlıqlarını bir-birinə vurdum. Fikir verirsinizsə, bu da reagentlərin tarazlıq qatlıqları vurdum və həmin hasilləri bir-birinə böldüm. Yəni, yuxarıdan alınmışdı 8, aşağıdan alınmışdı 4, 8-i 4-ə böldük, aldıq 2. Mühakimə hansıdır? 2 birdən böyükdür mü? Bəli, 2 birdən böyükdür. Birdən böyük olan hansı idi? Məhsulun çıxımı 100%-dir. İndi gəlin baxaq görək, məhsulun çıxımı 100%-dirmi? Məhsulda nə qədər maddə var? 2, 4, nə qədər eləyir? Cəmi 6. 2, 2, burada nə qədər var? 4, yəni həqiqətən də məhsulun çıxımı nədir? 100%-dir. İndi ikinci bir hala baxırıq. Bu halda biz miqdarları dəyişdirdik. Bura 4 mol, bura 4 mol, bura 2 mol, bura isə yenə 4 mol verdik. Mol böl litrlə qatlıq olaraq. Həmin düsturu tətbiq edib hesablayırıq. Bu 2-ni fikir versinizsə, bu 4-ə vurduq, aşağı yazdıq onu. Yuxarı yazdıq. Artıq bir qədər yorğunluq hiss olunur. Bu 4-ü də bu 4-ə vurduq. Bu da oldu nə? Reagent sayəsi idi. Bu 4-ü 4-ə vurduq, onu da aşağı yazdıq. 2-ni 4-ə 8, 4-ü 4-ə 16. 8-i 16-ya böldü, 2-də 1, o da elədi 0,5. 0,5 1-dən kiçikdirmi? Bəli, kiçikdir. Birdən kiçik olan da hansıydı? Məhsulun çıxımı aşağıdır. Məhsulun çıxımı aşağıdırsa, yəni reagent hissəsində daha çox maddə qalmalıdır. O deməkdir. Gəlin, yoxlayaq. Burada 4, burada 4 nə qədər eləyir? 8. Burada 2, burada 4 nə qədər eləyir? 6. Deməli, həqiqətən də reagent sayəsində çıxım daha çoxdur və reaksiya hansı istiqamətə getmək istəyir? Hansı istiqamətə? Məhsulun çıxımı 100%-dirsə, məhsulun çıxımı daha doğrusu aşağıdırsa, bəli, reagent tərəfə getmək istəyir. Reagent tərəfə hansı idi? Yadınızdadırsa, A ilə B olan tərəfə deyirik reagent, bunu bilirsiniz. D ilə Y olan tərəfə isə deyirik reaksiyanın məhsulları. Ümid edirəm ki, yorucu deyil və bir məsələ nümunəmiz var. Onu da nəzərdən keçirək, videonu yekunlaşdırıq burada. Məsələ nümunəmiz budur. 2NO2 alınır 2NO2 reaksiyası. Bir qrafik veriləcək. Bu qrafikdə X plus Y cəmini istəyir. Qrafiki görək. Qrafiki gördük. Baxın, fikir verin. Bu qrafik tarazlıq halına uyğun gələn bir qrafikdir. Çox maraqlıdır. Sizin az öncə gördüyünüz qrafiklərə oxşamır. Fikir verin. Oxlar bir-birinə qovuşmayıb. Oxlar niyə bir-birinə qovuşmayıb? Mən dedim axı, yəni oxlar bir-birinə qovuşmaya da bilər. O ideal hal deyil.
Lab birinci slayda qayıdıb baxarsınız. Orada mən iki grafik koymuştum. Oxların bir-birinə qovuşduğu da var idi. Oxların bir-birini kəsib keçdiyi de var idi. Burada əsas məsələ oxların qovuşub-qovuşmağı deyil. Əsas məsələ sizin aşağıdakı oxa toxunma məsələsidir. Əgər aşağıdakı oxa toxunma varsa, reaksiya sona qədər gedən reaksiyadır, yəni dönməyən reaksiyadır. Yox, aşağıdakı oxa toxunma yoxdursa, baxmayın ki, xətlər harada düzlənməyə başlayıb, haradan etibarən düz gedirlər və s. Onun bizə heç bir dəxili yoxdur. Əsas odur ki, aşağıdakı oxa toxunmurlar və deməli, reaksiya sona qədər getməyib. Yəni, qabda həm reagent var, həm də məhsul var. Bunu da izah edəndən sonra, məsələni oxudunuz yəqin ki, bizdən axtardığımız nədir? Bax, bu X-la, bu Y-i tapmaqdır və onları toplamaqdır. İndi gəlin, reaksiya tənliyini götürək bu hissədən. Yazaq belə əlavə olaraq. Reaksiya tənliyinin altına bir cədvəl çəkək. Cədvəl çəkərkən fikir verək ki, hər bir reagentin və ya məhsulun altına bir sütun düşsün. Bir sütun da kənarda əlavə olaraq qalsın. Nə üçündür bu əlavə sütun? Əlavə sütun onun üçündür ki, biz orada başlanıc qatlığı, sərf olunma qatlığını və tarazı qatlığını qısa şəkildə qeyd eləyək. İndi gəlin qrafik üzərinə baxaq və bunların qiymətlərini bir-bir oxuyaq. İlk öncə tarazı qatlıqlarını oxumaqla başlayaq. Baxaq görək, oksigen Y-dən hara düşüb? Düşüb hara? 4-ə. Bəs yaxşı, NO X-dan hara düşüb? 2-yə düşüb. Və NO2 bunların qarşılığında hara çıxıb? 6-ya çıxıb. Həmin qiymətləri yerinə yerləşdiririk. 2, 4 və 6. Axtardığımız maddələr başlanıc qatlıqlardır. Niyə? Çünki onlar yuxarıda, lap üstdə durur. X-dən Y. İndi, bizə lazımdır ki, baxın, bu X-i tapaq. X-i tapmaq üçün aydın məsələdir ki, bu xanadakı qiymətlə, fikir verirsinizmi? Bu xanadakı, yəni burada bir qiymət olacaq, bilirsiniz. Bu xanadakı qiyməti toplayıb onu almalıyıq. Çünki biz keçən slaytda qeyd elədik ki, başlanıc qatlıq bərabərdir. Tarazı qatlığı üstəkər sərf olma qatlığı. Amma burada sərf olma qatlığı yoxdur. Onu biz aydınlaşdırmalıyıq. Onu aydınlaşdırmaq üçün əmsallara baxırıq. Əmsallara niyə baxırıq? Fikir verirsinizsə, qabda əvvəl NO2 var idi mi? Yox idi da. Yəni, NO2 ola bilməzdi. Çünki NO2 alınmağa başlayır. O məhsuldur. Nə qədər NO2 alınıb qabın içərisində? Baxırsınız ki, tarazı xalında 6 mol NO2 alınıb. 6 mol NO2 alınıbsa, nə qədər NO sərf olunub? Əgər NO2 ilə, fikir verin, NO-nun əmsalları eynidirsə, deməli, 6 mol NO2-nin alınmasına elə 6 molda NO sərf olunmalı idi. Onda, deməli, NO üçün sərf olunan miqdar və ya sərf olunma qatlığı nə qədərdir? 6-dır. Biz eyni qayda ilə oksigenin sərf olunma qatlığını tapa bilərikmi? Təbii ki, tapa bilərik. Bundan 2 dəfə az olacaq. Belə düşünün, deyin ki, lap mən burada onu qeyd edə bilərəm. Əmsala əsasən, bir oksigen reaksiyaya girəndə sizdə 2 NO2 alınacaqsa, nə qədər oksigen reaksiyaya girməlidir ki, bunu nə yazaq? K yazaq mı? X-lə Y ilə qarışmasın deyə K yazaq. Nə qədər oksigen reaksiyaya girməlidir ki, bizdə 6 mol nə alınsın? NO2 alınsın. Burada aydın məsələdir ki, 6-nı 2-yə bölürsünüz və miqdar nə çıxır? 3 çıxır. Onu da tapdıq, yerləşdirdik yerinə. İndi tək görəcəyimiz iş nədir? Başlanıc qatlığı tapmaq üçün, baxın bu başlanıc qatlıqdır, bir də göstərək. Başlanıc qatlığı tapmaq üçün sərf olunma qatlığı ilə tarazı qatlığı nə eləməkdir? Toplamaqdır. Yəni, x bərabərdir. 2 üstə gələk 6, eləyir nə qədər? 8 və Y bərabərdir. 4 üstə gələk 3, eləyir nə qədər? 7. Və bu X ilə Y nə idi bizdə? Başlanıc qatlıqları idi. Məsələ bizdən nə istəyir? Məsələ bizdən istəyir X, Y cəmini. 8 ilə 7-ni də özünüz toplayırsınız və bu da sizə olur nə? X ilə Y-in cəmi. Toplaya bilmirsinizsə, 2 dəfə 7-ni 14 eləyir. Birində siz gəlirsiniz 8-ə görə, o da eləyir nə qədər? Taparsınız. Sonra bununla da bizim videomuz bitdi. Artıq video özü sizə deyir nə etmək lazımdır. Bəyənmək, rəy yazmaq, paylaşmaq bunları hamısını məncə bilirsiniz. Və video çarxımız burada yekunlaşdı. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.